Uzun müddətdir həbsdə yatan qanuni oğru Lotu Qulu ləqəbli Nadir Sərifov azadlığa buraxılıb. ŞOTV-nin məlumatına görə artıq bir neçə gündür Nadir Sərifovun həbsdən çıxması böyük coşqu ilə qeyd olunur. Onun şəninə ziyafət də təşkil edilib. Həmin ziyafətlərin birində meyxanaçılar Rəşad Dağlı, Orxan Lökbatanlı, Vasif Əzimov və digərləri də iştirak ediblər. Rəşad Dağlı avtoritetlə bağlı belə bir qafiyə deyib. Qulu da bizimdir, Namiq də bizimdir. Qeyd edək ki, Lotu Namiq, Lotu Qulunun qardaşıdır. İndi həmin görüntüləri sizə təqdim edirik. Dözmürük həsrətə hicranlara Bu məşk üstə doğ edir süngərə Jungle.